Gardaşım, bu eldə nədirsə onu bilirik. Özü də qanunlaşmış şəkildə. Çünki toplumun müqavimət gücü tamamilə öldürülüb. İstiyi müqavimət istiyi öldürülüb. Toplum müqavimət imkanına layiq yoxdur. Bu çox sadə eliblər, çox rahat ediblər. Mən, mən yaş saxtadadır adam deyirəm. Deyirəm, çıxıçı sakitdir. O pensiya məttəy, o da saxtadır bilirsən. Sabah keçərlər. Yəni birinin bacıtdır, qızı beçə istirabı, birinin oğul tələbədir, birinin lada əsgərdir, birinin qardaşı türmədədir, birinin amcası olub polisdir, birinin nə bilin manası doktordur, birinin xalası med, nə bilin orada kitabxanada işləyir. Həmidə bax belə məhz ordan o kənəsinin altında çörək çörəyi asıblar var. Ordadan eee Qaracıqın da şeiri var idi, deyir Her evimiz yorunla başa alıp gedir. Yolların ayrıca şahın tacıdır. Gedi basılmağa iki ağaç var. Çöre ağacıdır, dar ağacıdır. Burada iki yol var. Ya çöre ağacı ya dar ağacı. Daha üçüncü yoktur. Ya çöre ağacının asılısan ömrü boyu çöl olacak. Ya da get dar ağacından her şey tutarsın. Şık pulu derdinde tutarsın. Su bulu derdinde tutarsın. Kas bulu derdinde tutarsın. Akşam şahneye get derdinde tutarsın. Hər çıxdırsın, get cirovda da taxtalı çöyə bax belə. Üstünə bax belə yaxşı betonlasınlar. Всё, bitti məsələ. İki yol var. Ya çörəy havadını gedisən getdər ağadın. Üçüncü yolu yoxdur. Çünki toplumun bir daha deyirəm, bu hakimət içini öldürürlər, sındırırlar, əzirlər toplumu. Zərbələrdən keyib. Toplum bən zərbələrdən keyib. Niyə? Mən hər dəfə demişəm, mə içinizə baxın baxın. Mən Elçibey çöldə deyil övəsində, amma mən də ni, bu adamlara öhtən məni. Elçibey hələ ki yaşayırdı. Yox deyəndə meydana 160, 200 min adam çıxdı. Han o adamlar? Və hani Elçibeyin yerində qalıp özlərini Elçibeydən keçə sayan, yeri galdı gəlmə deyən Elçibeyə söz atan, sətr altı, sətr üstü? Han ol idi onlar? Han o adamlar? Han Elçibeyin qoyub getdiyi meydana Ha, həmdilçi bey, bax be, bütün bularının hamısını ətrafına yığıb o ailəsini də, vəlisini də, təhəlisini də, de, səyini de, də, gecini də ətrafına yığıb meydanə gətirə bilirdi. Necə bazar idi, mən bilmirəm. Amma da ayrılmazdı. O ailə ayrı söhbəti mövzusudur, amma eləyirdi və topluma da baxırdım, meydanda 200.000, 150.000, 200.000 adam var. Nə oldu adamlar? Və bir daha deyirəm, özünü Elçi kaydan bir işe sahne dediler. Onu da çıkarsınlar da ortaya. Bir 30 adam çıkarsın. Daha. Ha? Ha, buyurun.